Ziyarlar Ramiz Mehdiyevi istifaya çağırır. Ramiz Mehdiyev ölkə gündəmində bomba çevrilib, artıq hamı onu istifaya çağırır. Ölkədə Sovet quruluşunun yadigarlarından biri Azərbaycan Milli Elmlər Akademiyasıdır. AMYA-da müxtəlif institutlar illərdir ki, fəaliyyət göstərsələr də, amma bu elm mərkəzinin funksionallığı, effektivliyi sıfıra bərabərdir. Hətta AMYA-nın ləğv olunmasını təklif edənlər də az deyil. Sir deyil ki, hazırda AMYA öz statusundan, profilindən qoparaq fərqli bir ar arsenala çevrilib. Bir çox professorlar, alimlər, tanmış siyasətlər iddia edir ki, hazırda AMYA-sı e, qurumun prezidenti Ramiz Mehdiyevin əlində bir siyasi mərkəz, təbuna turubpor kimi fəaliyyət göstərir. <coughs> Professor Kulu Mərdəmlinin demokrati.az-a bildirdiyinə görə, Azərbaycanda elmdə akademik məsələsinin problemi bu günün problemi deyil. Kolumə hərremli deyil. Çox təəssüf hissi ilə demək lazımdır ki, müstəqillik dövrü akademiyanın ciddi şəkildə ağsadığı bir dövrdür. Sadəcə olaraq Ramiz Mehdiyevin bura təyin olunması o böhranı bir az da dərinləşdirdi, sulhətlendirdi. İnsanlarda elmindən daha çox başqa meyllər ortaya çıxdı. Akademiyanın sanki inzibati aparat kimi istifadə etmək cəhdidir adamlara münasibət elmi tədqiqatlardan uzaq, elm havasının boğulması, insanların elmi qüdrətinə, elmi təvəkkürünə görə deyil, başqa keyfiyyətinə görə irəli çəkilməsi, regionçülük və s. kimi digər neqativ şeylərin hamısı turulub suyun üzünə çıxdı. Ona görə də bu gün akademiyə hesab edirəm ki, Cilti Pöhlan yaşayır. Ramiz Mehdiyev elm adamı deyil, Ramiz Mehdiyev elm təşkilatçısı deyil, Ramiz Mehdiyev inzibatçıdır. O, administrativ metodlarla işləyən, əmr verən adamdır. Bundan nəsə gözləmək, qüya, bu əlmdən nəsə eləcək, bu çox ciddi bir yanlışlıqdır və fantaziyadan başqa bir şey deyil. Ona görə də biz elmində akademiyası haqqında ciddi düşünməliyik. Çoxları deyir ki, o ləğv olunsun, amma mən bu fikirdə deyiləm. Çünki ölkənin elmi potensialı orada toplaşıb. Ancaq akademiya fərasətsiz, yalançı akademiklərdən, içbazlardan təmizlənməlidir ki, bura sırf şəffaf elmi bir müəssisəyə çevrilsin. Bu gün texnologiya öndədir, elm öndədir. Abış kimi yeni dövləti ilə aparan nədir? Elmdir, texnologiyadır, elmin aliyyətlərinin tətbiqidir. Azərbaycanda hələ ki elmi tədqiqat institutları ayrı-ayrı komalardan, komalardan ibarətdir. Orada qalan az çox vicdanlı belə alimlər də işdən soyuyur, çünki onların əməyi qiymətləndirilmir, stimullaşdırılmır. Sadəcə olaraq təsadüfi adamların gətirib elm sferasına çıxardılması Bütün elmi potensialı məhv edir. Hesab edirəm ki, bununla bağlı ciddi tədbirlər görülməlidir, yoxsa orada qalan az çox alimlər də baş götürüb qaçacaq. Bu işi düzəltmək üçün enerjisi olmayan adamları işdən uzaqlaşdırmaq lazımdır. Akademiyada, bizim Meytid və başqa bir elm mərkəzində olan adamlar ölənə qədər kürsüdən yapışırlar. 75, 80 yaşları var, yenə müdir rəhbər olması dəyərlər. Niyə? Çünki o Bu vəzifədən gedəc kimi heç kim olacaq. Ancaq həqiqi alimlər vəzifədən yapışıb qalmazlar heç vaxt. Axı bunlardan ardınca gələn gənclər, enerjili insanlar var. Onlar dəyişmək, yeniləmək tədrisi ilə irəli aparmaq istəyirlər. Amma bu cür qaya parçaları, <coughs> həmin adamların qabağında dəyirman daşı kimi qalıb və imkan vermir. Buna görə də təkcə bizim məktəbimiz yox, idarəçiliyə qüdrət çatmayan, amma vəzifə məramında, sorağında, hayında olan bu adamların çoxu buradan uzaqlaşılmalıdır. Yerli nəsil jurnalistlər birliyinin sədri jurnalist Arif Əliyev də açıqlamasında bildirib ki, son dövrlərin elmi sistemi göstərir ki, AME artıq tamamilə lazımsız bir qurumdur. Bu gün biz də Elmlər Akademiyası intriqa mərkəzinə çevrilib və elmimizə demək olar ki, heç nə vermir. İndiki şəkildə öz fəaliyyətini davam etsə, gələcəkdə də heç nə verməyəcək. Hətta Ramiz Mehdiyev ora gəldikdən sonra insanlar Bura bir pensiya mərkəzi kimi qondalma adlar qoyublar. Odur ki, bu məsələnin köklü həll edilməsi lazımdır. Çünki bu daha dərin kökü olan bir problemdir. Bu gün tanıdıqların və Ermən meyildən gənclərimiz akademiyaya getmirlər. Niyə? Çünki akademiya daxilindəki problemlər çox dərindir. Əgər Ramiz Mehtiyev bu haqqı hesab çörütmək istəyirsə, bəli, o getməlidir. Amma biz elmin problemini həll etmək istəyiriksə, Ramiz Mehtiyev oradan çıxarıb Mehti və Ramiz oğlunu qoysaq da heç nə dəyişməyəcək. Əvvəllər Orada başqa inteqral ad var idi. İndi Ramiz Mehdiyev özünkünü gətirib. Qeyd etdim ki, Ramiz Mehdiyevin özünün belə bir vəziyyətdə akademiyaya tərəbbərlə qoyulması bütövlükdə elməyə hörməsizlik idi. Əlbəttə çeyrində siyasi yükü olan, bu gün faktiki olaraq idarəçilik sistemindən kənara atılmış bir adama pensiya yeri düzəltdilər ki, ged orada rahat otur, işini gör. Bu da sənin O da oradə özünə əlbəttə ağacım aparır. Ramiz Mehtiyevin dəyişməsi Azərbaycanda elm və akademya problemini həll etməyəcək. Əslində strukturun özünü tam yeniləmək lazımdır. Azərbaycan jurnalistlər birliyi birliyinin sədri Elçin Şıxlıs hesab edir ki, həddən artıq yaşlı şəxslər inzibatçılıq etməməlidir və onların özləri elm ilə məşğul olmalıdır. <coughs> Bir çox ölkələrin təcrübəsinə sүйənərək deyə bilərəm ki, onlarda elmlərə riayəməsi yoxdur. Elmin inkişaf etdirilməsi, alimlərin işləməsi üçün onların dəstəklədiyi universitetlərdə onlar üçün kafe drallar var. Əgər Azərbaycanı götürsək, ümumən akademiya strukturu kimi qalacaqsa, onda məncə onun başında doğrudan da alim olmalıdır. Alim, yəni fəal şəkildə elm ilə məşğul olan adamlar, daha yalandan kimə, sənəyisə yazılıb akademik olanlardan danışmır. Xarici ölkələrdə alim professor olmaq hər hansı bir kəşfə bağlı olur. Ona görə də bizdə belə problemlər yaranır. Mən bütün alimlər barədə bunu deyə bilmərəm. Dədiyim odur ki, elm ocaqlarında həyatlarını elmə həsr edən işləməlidir. Onlara normal və, və məvacib verilməlidir ki, ora-bura baxmasınlar <coughs> və doğrudan da elmlə məşğul olsunlar. Hansısa bir elmi ixtiraları, kəşfləri olsun. Amma Azərbaycan da son illər belə şeylərə rast gəlinməyib. Yerinci gözəl kəşf olsaydı hər halda işlərdik, duyardık. Aramız məktibdən ötr ürəyim getmir, amma akademiyadakı bəzi incəlikləri bilmək lazımdır. Bundan əvvəlki dövrdə də elə bir çox adam rəhbərlikdən razı deyildi. Sadəcə olaraq problem odur ki, bu gün orada hamısı həddindən artıq yaşlı adamlardır. Böyük alim təxminən 60-70 yaş arasında olur. Türklər demiş, hoca olur. Biz də hoca olacaq adamların 80-dən yuxarı yaşları var. 80 yaş şeyilə yaş isə elədir ki, bax problem də bundan ibarətdir. Fiziki cəhətdən insan ləneyisi azalır, çox nadir hallarda qıvraq adamlar qalır. <coughs> Bu insanlar artıq dincəlib özləri elm ilə məşğul olmalıdırlar. Daha inzibatçılıq etməməlidir. Ramiz Mehdiyev ömrü boyunca inzibatçılıq edib, ümumiyyətlə elmə onun nə dəxiləvaridir bilmirəm. Həm də o bizim prezident aparatının inzibatçısı olub. İnzibatçı Ermən məşhur olmamalıdır. Yəni problemin kökü dərindir. Hörmətli Qulu Məhərrəmlinin, Arif Əliyevin və Elçin Şıxlının çıxışlarının hamısı eyni məzmunludur. İnzibatçıdır, getməlidir. Sovetdən qalmadır. Və təbii ki, artıq Elçin Şıxlı, <coughs> Arif Əliyev və Qulu Məhərrəmli kimi Bizim e, göçəmlə jurnalistlərimizlə tanışmağa başladılarsa, bu işin içində bir iş var. Babamız Mehdi 70 yaşa şərə şələsini yığıb nəvələrindən oynamağa getməlidir. Bu qədər sadə.